Necə ki çölə çıxanda əynimizə paltar giyinməyi düşünürüksə, düşünürük. Yəni bu artıq icbari bir işdir. Sağlamlıq da bax bu cür icbari olmalıdır. Məncə koronavirus bizə çox dərsləri öyrədibdir. Əgər yaxşı getmişiksə o dərslərə. Biz bu dərslərdə yaxınlarımızın itkisini yaşadıq. Biz bu dərslərdə ən sevdiklərimizin ağır günlərini yaşadıq. Hər birimiz bu təhlükə qarşısındaydı. Əslində təhlükə hələ bitməyibdir və məsələn koronavirus özü bitməyibdir hələ. Müəyyən bir əgər azalma varsa, bu o deməkdir ki, biz arxayınlaşmalıyıq və hər şeyi qırağa atıb belə olduğu kimi əvvəlki həyata qayıtmalıyıq. Əvvəlki həyat artıq olmayacaq. Tamam yeni həyat olacaqdır və biz bu işdə elə həkimlərin də dəfələrlə dediyi məsələ yeganə güc və yeganə dərman bizim öz içimizdədir. Qorunmaqla bərabər həm də orqanizmimizi güclü saxlamalıyıq. Və burada söylənildi, bir çox şeylərdə biz daha şanslıyıq. Həm təbii ehtiyatlar baxımından, həm ölkənin bitki örtüyünün zəngin olması, müxtəlif məsələlərdə daha şanslı olmamız imkan verir ki, öz sağlamlığımızı ağılla və daxili inamla əlbəttə ki, qoruya bilək. Yetər ki, özümüz istəyək sağlam olmağı. İstəsək, məncə alınacaq. Görüşərik.